Deməli, Basatın Təpəgözü öldürdüğü boy haqqında danışırıq. Burada hadisələrin baş vermə arzılığına diqqət eləyəcəyik. Oğuzlar hadisələrin baş vermə arzılığı ilə başlayırıq ki, görək harada baş verir. Oğuzlar nəyə köç etmək məcburiyyətində qalırlar? Çünki Oğuzların yurtlarına düşmən basqın edilmişdi. Ona görə Oğuzlar köçürdülər. Kimin oğlu köç zamanı yolda düşür, yəni itir? Aruzun oğlu. Kim idi? Basat idi. Aruzun hələ adı Basat olduğu bəlli deyildi əvvəldə. Yəni ki, ad qoyulmamışdı. Yəni o yaşa çatmamışdı hələ. Aruzun oğlunun aqibəti necə olur? Onu bir şir tapıb götürür, bəsləyir. Yəni belə deyək də Maquli kimi heyvanların içində böyüyür. Oğuzlar öz yurtlarına qayıtdıqdan sonra xan qamışlıqdan bir şir çıxır, sırayıb qaçmalı adam kimidir? Atı vurub basır, qanlı sümürür. Xəbərini Bayandır xana kim gətirir? Oğuz xanın ilxısı. Oğuz xanın ilxısı da biz bilirik ki, Bayandırın ilxısının söhbət gedir de. Yəni deyir ki, yəni belə bir dənə varlıq var orada. Belə davranır, belə davranır. Aruz öz oğlunu tapdıqdan sonra onu tərbiyə edə bilirlər. Oğlanı nə qədər saxlayıb ovundururlarsa da durmadı. Şirin yataq yerinə qaçdı, yerindən tutub gətirdilər. Yəni qısacası söhbət hələ ki kimdən gedir? Basatdan gedir. Yəni Basat bir nə desək ki, yenə də o böyüdüyü yerə qaçıb gedir də, təbiətə gedib qaçıb gedir. Oğlum, sən insansan, heyvanla həmsöhbət olma. Gəl yaxşı atlar min, yaxşı igidlərlə birgə çap. Böyük qardaşının adı Qiyan Səlciqdir. Sənin adın Basat olsun. Adını mən verdim, yaşını Allah versin. Sözlərini kim deyir? Dədə Qorqud. Basata söylüyor. Yani artık Basata ad koyur da Qorqud. Yani biz bundan da belli olur ki, Qiyan Səlciq Basatla kardeşiymiş. İkisi de Aruzun evlatlarıdır. İlk defa et topasını kim görür? Yani bir defa Aruzun çobanı, Qonur Sarı Çoban, belediyette koyun otaran zaman görür ki, bir et topası var. Ve bu et topasını görenden sonra korkur. Yəni bu burada da verilib ki, Sarı Çoban gördükləri haqqında kiməsə məlumat verirmi? Orada qeyd olunub, heç kimə xəbər vermir. Görür, qorxur və qaçır. Bayandır xan bəylərlə gəzməyə çıxır bir gün. Onlar bu ət topasını gəlib çıxırlar, özləri görürlər. Və kim deyir ki, bəs xan Bayandır xan, icazə ver, mən bunu, yəni götürüm, öz övladlarımla bir yerdə öydüm. Öz övladları Qiyan Səlciqlə, Basatla bir yerdə böyüdüm. Yəni burada da Basat da buradadır və Basatla bir yerdə böyüdüm deyil. Bayandır xan da Aruza icazə verir ki, yəni razıyam. Həm də yoldaşlar, burada bir məqama da diqqət eləyək ki, Bayandır xan icazə verir və Bayandır xanın biz əsasən nitqini görmürük. Amma burada Bayandır xanın nitqi var. Bayandır xan çox bütün boylarda demək olar iştirak eləyir dolayısıyla. Ama nitkine geniş yer verilmir. Ama burada nitkine yer verilib. Sonra Dede Qorqud da birbaşa iştirak etmir ama axırda gəlir, boy boyluyor, soy soyluyor. Yani belə bir fikirlər var. İştirakçıdır o da. Sonra Aruz Təpəgözü evə gətirəndən sonra nə baş verir? Aruz Təpəgözü götürüb evinə gətirdi. Buyurdu bir daya gəldi. Uşaq dayanın canını aldı. Bir neçə daya gətirdilər. Təpəgöz onları da həlak etdi. Gördülər olmur. Südlə bəsləyək dedilər. Gündə bir qazan süd çatmırdı. Bəslədilər, böyüdü, gəzməyə başladı. Oğlan uşaqlar ilə oynayırdı. Uşaqların birinin burnunu, birinin qulağını yeməyə başladı. Xülasə, cəmaat bunun əlindən zara gəldi. Aruz Təpəgözlə bağlı hansı qərarı verir? Onu evdən qovur. Kim Təpəgözün barmağını üzük taxır? Deyir ki, oğul sənə ox batmasın, bədənini qılınc kəsməsin, deyir. Təpəgözün anası da, yəni artıq Aruzun yoldaşı. Ona üzük verir. Bundan sonra her şey biraz daha mürəkkəbləşir. Daha da bir növdə ziddiyyət artır. Təpəgözün sonraki aqibəti necə olur? Təpəgöz artıq Oğuz elinin belə deyək də bir küncündə bir yerinə yığışır. Yəni orada haradır? Təpəgöz Oğuzların arasından çıxdı. Bir uca dağa məskən saldı. Yol kəsdi. Adam oğurladı. Böyük quldur oldu. Üzərində bir neçə adam göndərdilər, ox atdılar, batmadı, qılınc vurdular, kəsmədi, süngünü sancdılar, yerimədi, çoban çoluq qalmadı, Təpəgöz hamısını yedi. Oğuzların içində adam yeməyə
başladı. Oğuzlar yığışıp onun üstüne getdiler. Təpəgöz görüb qəzəbləndi. Bir ağacı koparıp yerinden attı. 50-60 adam həlak elədi. İgidlərin başçısı Qazana elə zərbə vurdu. Dünya başına daraldı. Oğuzların adlı sarılı igidlərinin bəziləri Təpəgözün əlində canlı tapşırdı. Bəziləri məğlub geriyə qayıtdı. Onlardan biri de elə Qazan xan idi. Yani gördüğümüz kimi burada Oğuzlardan Qazan xanın məğlubiyyəti məsələsi burada verilibdir. Oğuz yurdu Təpəgözün əlində əsir yesir olub qaldı. Kimi çağırıb məsləhət almaq istədilər ki, bəs neyniyək də, bəs necə olacaq bu? Dədə Qorqudu çağırırlar, ondan məsləhət alırlar. Təpəgözün şərti nə olur? Təpəgöz elə bil ki, Dədə Qorqudla diyaloqa girir və Təpəgöz deyir ki, gündə 60 adam verin yeməyə. Günə 60 adam. Təpəgöz də düşünün ki, günə 60 adam isə adam qalmaz. Bir günə 60 adamdır. Təsəvvürünüzə gətirin. Dədə Qorqudun cavabı necə olur? Dədə Qorqud da deyir ki, bu hesabla sən adam qoymaz. Hamını yeyib qutararsan. Amma gündə 2 adam 500-dən də qoyun verə bilərik. Təpəgöz Dədə Qorqudla razılaşır mı? Razılaşır. Bax burada kim kimin şərti ilə razılaşır? Təpəgöz Dədə Qorqudun yoxsa Dədə Qorqud Təpəgözün? Dədə Qorqud Təpəgözlə razılaşmır. Öz şərtini deyir, amma Təpəgöz Dədə Qorqudun şərti ilə razılaşır. Təpəgöz Dədə Qorqudun başqa nəyi tələb eləyir? Deyir ki, onda yaxşı, razıyam, amma mənə 2 dənə də əlavə adam verin, yeməyimi bişirsin. Onda da bunlu qocayla yapaqlı qocanı ona aşbaz kimi verirlər. Yəni o 2 adama 500 qoyunu bişirsin də. Qapaqan adlı kişi bundan sonra bir hadisələr biraz da inkişaf eləyir. Qapaqan adlı bir kişi olur. Bu kişi artıq oğlunun birini vermişdi, biri qalmışdı. Növbə gəlib çatmışdı ikinciyə. Həmin o qapaqan kişinin də qarısı da öz övladını da itirmək istəmirdi də, vermək istəmirdi. O bilirdi ki, düşünürdü ki, Basat döyüşdən gəlibdi. Basat elə bil ki, deyək ki, döyüşə gedib, döyüşdən gəlib, demək ki, onun əlində əsirlər olardı. O əsirlərdən birini versin, mən öz övladımın yerinə verim, məndən keçsin. Orada da belə verib ki, Aruz oğlu Basat hardasa döyüşə gedibmiş. Bu zaman gəlib çıxdı. Oğlanın anası dedi, Basat, indi çapqınlıqdan gəlirsən. Gedim bəlkə mənə bir əsir verdi, oğlancığımı qutara bildim. Sonra gedir həmin o qadın, yəni qapaqan qocanın qarısı deyir. Ovuzlarına sığmır lələkli oxun, yekə təkə buynuzundan bərk yayım var. İç Oğuzda, daş Oğuzda, daş deyəndə dış Oğuzda, çöl Oğuz. Bəllidir adın, Aruz oğlu, igid Basat, kömək et mənə. Sözləriyle Basat'a müraciət edən kimdir? Qapaqan qoca yox ha, onun qarısı. Basat'a Təpəgözün etdikləriyle bağlı xəbəri elə kim verir? Elə yolda həmin qarı verir ki, bəs, belə deyək də, vəziyyət gərgindir. Bəs, Təpəgöz aləmi vurub bir-birinə, bu problemləri bizim başımıza çıxdı. Sonradan Qapaqan qoca Basat'a hansı xəbərləri çatdırır? Bax, mən burada alt-alta vermişəm. Oğuz elini yaylağa kötməyə qoymadı. Böyük iti Polat qılınclar bir tükünü kəsə bilmədi. Nizə oynatdılar, dərisini dələ bilmədi. Ox atdılar, ona kar etmədi. İgidlərin başçısı Qazan xana bir zərbə vurdu. Qardaşı Qaragünə onun əlində əzildi. Ağ saqqallı atan Aruza qan qusdurdu. Meydanda qardaşın qıyan Səlcigin ödü yarıldı, can verdi. Aha, demək ki, Qiyan Səlcigi kimi öldürüb? Təpəgöz öldürübdü. Və Təpəgözü öldürdü, Təpəgözün onu öldürdüyü Basata kim deyir? Həmin o qarı deyir. Qalan Oğuz bəylərinin də kimisini şikəst etdi, kimisini həlak etdi. 7 dəfə Oğuz elini yerindən qovdu. Xərac istədi, aldı. İndi gündə 2 adam 500 qoyun istəyir. 2 qocanı ona xidmətçi veriblər. 2 oğlum vardı. Birini verdim, biri qaldı. Növbə fırlanıb mənə çatıb. Onu da istəyirlər. Yəni demək istəyir ki, mənə bir nəfər ver, mən onu verim, mən öz övladımı qutarım. Basat qarının oğlunu xilas etməsi üçün ona əsir verir mi? Verir. Basatın gəlməsini Aruza kim muştuluqluyur? Qapaqan qocanın elə qarısı. Qarının özü gedib Aruza deyir ki, bəs oğlum Basat gəlibdir. Bəylər, qardaşımın qanını almaq üçün Təpəgözlə qarşılaşmaq istəyirəm. Nə deyirsiniz? Sözlərini Basat deyir.
Qazan xan da durub ona bildirir ki, yəni belə deyək də, yazıqsan da, yəni getmə. Məsləhət verir ki, Təpəgöz çox güclüdür. Mən nə etdimsə qalib gələ bilmədim. Sən də bacarmazsan. Yəni Qazan xan burada bildirir ki, sən bunu bacara bilməyəcəksən. Bir növ böyük sözünü dinləməyini məsləhət görür ona. Atası ağlamağına baxmayaraq Basat hansı qərar verdi? Təpəgözün olduğu Sallaxana qayasına getməyə qərar verdi. Yəni burada öz qardaşının qisasını almaq üçün gedir ha. Testdə bəzən yazır ki, atası ağladığına görə getdi. Yox, atası deyir axı ağlamağına baxmayaraq. Basat hansı qərarı verir? Gedir. Təpəgöz Basatı ələ keçirib nə edir? Təpəgöz bəli, Basatı ələ keçirə bilir. Və deyir ki, ay qocalar, günorta üstü bunu mənim üçün şiş kəbab elə yeyim, yenə yuxuya getdi. Basat da qocalardan Təpəgözün zəif yerinin soruşanda qocalar həmin o bunlu qoca ilə yapaqlı qoca deyir ki, bilmirik, amma gözündən başqa ayrı yerdə ət yoxdur. Basat Təpəgözə ilk hansı zərbəni vurur? Qızdırılmış qılıncı onun gözünə batırır və gözü kör olur. Təpəgöz Basatı öldürmək üçün birinci hansı tədbir əl atır? Təpəgöz Basatı öldürməkdən ötürü Basatı birinci mağaraya, qoyunların içinə göndərir. Basat qoyun dərisinin içinə girərək bu çətinlikdən xilas olur. Qutaranda da deyir ki, Allah qutardı, Tanrım qutardı. Təpəgözü Basatı öldürmək üçün ikinci hansı tədbir əl atır? Mən burada qısa yazmışam əslində. İndi gözünüz geniş oxuyanda bunu genişləndirərsiniz. Təpəgöz Basatı öldürmək üçün ikinci tədbir nə olur? Təpəgöz üzüyü Basata verir. O da üzüyü alıb barmağına taxır. Basat bu çətinlikdən xilas olur. Təpəgöz Basatı öldürmək üçün üçüncü hansı tədbirə əl atır? Təpəgöz xəzinənin yerini nişan verir. Basat da bu çətinlikdən xilas olur. Kısa yazmışam, yenə də deyirəm. Təpəgöz Basatı öldürmək üçün dördüncü tədbir Təpəgözü qınlı və qınsız qılıncı olan bir mağaraya göndərir. Bu çətinlikdən də Basat uzaq çıxmağı bacarır. Və qutaranda da deyir ki, Tanrım qurtardı. Təpəgöz Basatın yerini harda olduğunu soruşur. Təpəgöz deyir ki, sən hardansan? Yerin haradır? Dedi ki, yerim günortacdır. Həm də Təpəgöz onda Basatı tanıyır. Axı uşaqlıqda bir yerdə böyümüşdülər. Basat özünü nişan verəndə Təpəgöz ona nə deyir? Deyir, süd qardaş olduğunu bildirir ki, yəni mən səninlə süd qardaşıyam. Boyun sonunda Təpəgözün peşmanlığı hiss etmək olur mu? Bəli. Təpəgözün özü sanki bu fikrə gəlir ki, mən əslində etdiklərimin cəzasını çəkirəm. Yəni buna görə mən, yəni elədiyimə görə bu cəzamı indi çəkirəm. Təpəgözün Basat tərəfindən öldürülməsini Oğuz elinə kimlər gətirir? Təpəgözün Basat tərəfindən öldürülməsini Oğuz elinə kimlər gətirir? Bunlu qoca ilə yapaqlı qoca Oğuz elinə gətirir ki, bəs belə-belə də Basat artıq Təpəgözü öldürüb. Aruzun evinə isə xoş xəbər çapar gətirir. Diqqət olun ha. Deməli Oğuz elinə bunlu qoca ilə yapaqlı qoca deməli Basatın evinə isə çapar gətirir. Xəbər Oğuz bəylərinə çatanda nə etdilər? Qalın Oğuz bəylər yetişdilər, Sallaxana qayasına gəldilər, Təpəgözün başını ortaya gətirdilər. Dədəm Qorqud gəlib, şadlıq havası çaldı, mərd igidlərin başına nə gəldiyini dedi, danışdı. Belə bu boy haqqında bu qədərdi. Burada gördüyümüz kimi hadisələr həm daha doğrusu mifik olaraq göstərilibdir. Dastan ümumiyyətlə boylarından biri, 8-ci boydu bu. 12 boydan 8-cisidir. Bu belə deyək də mifikliyin üstün olduğu boydu. Digər boylarda əsasən tarixi yaparcıdır. Bu boyda isə mifiklik. Bir də 5-ci boyda belə bir şey var. Dəli Dondaz boydu. O da yenə də mifikliyi ilə seçilən boylardır. 5 və 8-ci boylar buna aiddir.